Meyxanaçı müğənnis Samirə Yusufqızı 7 tamam verilişində şəxsi həyatı ilə bağlı şok detallarının üstünü açıb. Global Net Titus'la asa istinadən xəbər verir ki, Samirə özündən 22 yaş böyük olan həyat yoldaşının Bakının məşhur restoranlarından birində anidən öldüyünü bildirib. İfaçı bildirib ki, həmin vaxt səhnədə mahnı oxuduğu yerdə həyat yoldaşı dostları ilə əyləşdiyi masada qəfil başını dostunun çiyninə qoyaraq keçinib. Samirə həyat yoldaşının ürək tutmadan dünyasını dəyişdiyini bildirib.